Hörmətli Zəngəzur TV izləyiciləri, günün vacib xəbərini diqqətinizə mən Rəşən Əquliyeva çatdıracağam. Mani 20-sində Budapeştdə Azərbaycan Respublikasının prezidenti İlham Əliyevlə Macarıstan baş naziri Viktor Orbanla məhdud tərkibdə görüş keçirilib. Qeyd edək ki, Macarıstanda Türk Dövlətlər Təşkilatının samiti keçirilib. Samitdə Türkiyə, Azərbaycan, Özbəkistan, Qazaxıstan və Qırğızıstan dövlət başçıları, həmçinin təşkilatın baş katibi və Türkiyə prezidenti Rəcəb Tayyip Ərdoğan iştirak ediblər. Toplantıda əsas müzakirə mövzusu türk dilli ölkələr arasında əməkdaşlığın dərinləşdirilməsi olub. Ermənistan xüsusi xidmət orqanlarına cəsusluqda təqsirləndirilən İqbal Əbilova hökm oxunub. Ermənistan xüsusi xidmət orqanlarının tapşırıqlarının icrasını həyata keçirməkdə dövlətə xəyanət etməkdə təqsirləndirilən İqbal Əbilovun məhkəmə prosesi yekunlaşıb. Zəngəzur TV xəbər verir ki, bu gün Lənkəran Ağır Cinayətlər Məhkəməsində hakim Xammət Nuriyevin sədrliyi ilə keçirilən prosesdə hökm oxunub. Hökmə əsasən təqsirləndirilən İqbal Əbilov 18 il müddətində azadlıqdan məhrum edilib. Yevlaxda dəhşətli inanılmaz hadisə baş verib. Yevlaxda 12 yaşlı oğlana tanımadığı şəxs tərəfindən məcburi narkotik verilib. Bu iddianı azyaşlının anası Gülmirə Əliyeva irəli sürüb. O deyib, evə pis vəziyyətdə gəldi. Dedi ki, ana, ürəyim bulanır, başım gicəllənir. Uşaq həkimə aparılıb və zəhərlənməyə qarşı sistem köçürülüb. Məsələ ilə bağlı Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən qeyd edilir ki, hadisə barədə Yevlax rayon polis şöbəsində araşdırma aparılır. Hörmətli Zəngəzur TV izləyiciləri, bu gün olan xəbərlər bu qədər. Sağ olun, salamat qalın.